Kəsmini də mən sizə örgədim, hörmətli xanımlar, özünüz evdə hazırım. Mənim öz reseptim var, kəsmini özüm hazırım. Çünki mən mağazadan heç nə almıram. Hamısı kənd məhsulları da orqanik. Südü alıram, qaynadaram, üstünün qaymağını yığandan sonra. Əgər yağlı və yaxud yağsız eləmək istəyirlərsə, indi baxır ona. Əgər tam yağsız istəyirsiniz, onda bir-iki dəfə süd qaynayıb, üzü qaymaq yığıb, o qaymaq yığılandan sonra isti südə soyuq qatıq əlavə eləyirsiniz. Bir burun qaynada da bilərsiniz, qaynatmaya da bilərsiniz. O qalır, elə bil, çürüyür, olur kəsmi. Soyandan sonra onu süzürsüz, artıq kəsmi hazırdır. Qatığı da özüm qoyuram, kəsmiyi də özüm eləyir. Nura xanım bu qədər evdar xanım olduğunu, o biş düşün arasında yaxşı olduğunu bilirdim, bu həddini bilirdim.